Gəncə şəhər məhkəməsində 2025-ci ildə Dövlət İmtahan Mərkəzi tərəfindən keçirilən qəbul və buraxılış imtahanlarına xüsusi vasitələrdən istifadə edərək müdaxilə etməkdə təqsirləndirilən şəxslərin məhkəməsi keçirilir. Gəncə şəhər məhkəməsinin hakimi Elçin Məmmədovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilənlərin anket məlumatları dəqiqləşdirilərək onlara hüquq və vəzifələr izah olunub. Təqsirləndirilən Kamran Əsədov onun haqqında yayıla biləcək informasiyanın əsas gətirərək prosesin qapalı keçirilməsini istəyib. Məhkəmə fəsadatı təmin etməyib və cinayət işi məhkəmə baxışına verilib. Növbəti proses dekabrın 19-una təyin edilib. Gəncə şəhərində tarix müəllimi kimi fəaliyyət göstərən Abbasov Gündüz Yaşaroğlu və İctimaiyyətdə Təhsil Ekspert kimi tanınan Əsədov Kamran Alimoğlu Cinayət Məcəlləsinin 302.3-cü maddəsi gizli qaydada informasiya ötürülməsi nəzərdə tutulmuş, texniki vasitələri satma, satış məqsədilə əldə etmə və Cinayət Məcəlləsinin 308.1-ci maddəsi ilə vəzifə səlahiyyətindən sui istifadə etmə maddələri ilə ittiham olunurlar. Qeyd edək ki, 2025-ci ildə keçirilən ali təhsil müəssisələrinə qəbul və buraxılış imtahanlarında iştirak edən şəxslərə ali təhsil müəssisələrinə tələbə qəbulu qaydalarına zidd olaraq köməklik göstərmələrinə dair Dövlət İmtahan Mərkəzindən Dövlət Təhlükəsizlik Xidmətinə daxil olmuş məlumatlar əsasında başlanılmış cinayət işinin ibtidai istintaqı Baş Prokurorun yanında Korrupsiyaya qarşı mübarizə baş idarəsinin istintaq idarəsində aparılır. İttihama görə təhsil eksperti Kamran Əsədov və tarix müəllimi Gündüz Abbasov ibtidai istintaqla abituriyent hazırlıq kursu qismində fərdi sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxsin qəbul və buraxılış imtahanlarının girişində testləri cavablandırmağa kömək etmə məqsədi ilə gizli qaydalarda informasiya alınması üçün nəzərdə tutulan texniki vasitələri qanunsuz olaraq hazırlanmasına, habelə cinayət əlaqəsinə girərək həmin texniki vasitələrin ümumilikdə 15 nəfərin üzərinə quraşdırmaqla imtahanlarda onlara köməklik göstərmələrinə əsaslı şübhələr müəyyən edilir.